Paytaxtın Binəqədi rayonu Biləcəri qəsəbəsində dövlət neft şirkətinə məxsus ərazidə qanunsuz ev tikmək istəyi neft şirkətinin əməkdaşları ilə əlillər arasında insidentə səbəb olub. Hazırda məsələ ilə bağlı müvafiq qurumlar tərəfindən araşdırma aparılır. Sokarın Təhlükəsizlik İdarəsi tərəfindən Biləcəri qəsəbəsində mühafizə edilən ərazinin bir hissəsində qanunsuz tikinti işləri aparılması qarşı durmaya səbəb olub. Tərtər rayon sakini 42 yaşlı Sərxan Musayev burada ev tikmək istərkən tərəflər arasında mübahisə yaranıb. Əraziyə əlillərin gəlməsi vəziyyəti gərginləşdirib. İki maşın birinci gəldi, dedi ki, 3000-də verin, 5000-də. Bu dedi ki, gücü çatmır. Gücü çatmırsa dava sökün. Gəl, sökün. Başladılar fərlələr döyə-döyə çıxartmaq. Deyir ki, sən ev tikəndə 7000 bizə pul verməlisən, sokarçısı deyir. Hal-hazırda gedək oranda sizə göstərə bilərəm. Hər tərəfi evdir. Sadəcə bu indik biz gedəndə torpaq üstünə. Qarabağ əlləri, döyüş yoldaşları. Buradan yoluna keçdiyimiz yerdə sokarın işçiləri, pikapla, bir də o birisi adı nədir? Nivana. Töküldülər üstümüzə burada almaturla, bantrovkanla, daşla, verdilər əlinin qapı, döydülər. Tam olan sizin istəyinizdə? Bizim istəyimiz odur ki, Qarabağ qazilərini döydülər. Qarabağ qazinə deyir ki, sən ev tikəndə 7000 bizə pul verməlisən, sokarçısı deyir. Hal-hazırda gedək oranda sizə göstərə bilərəm. Hər tərəfi evdir. Bir dənə 2-3 sotun içində, boş torpağın içində kürsül etdikdiyinə görə 7000 manat pul istəyir. Sizin istəyiniz nədir? Mənim istəyim budur ki, Qarabağ qaziləri atam içində olmaq şərti ilə. Alma özüm də, almaturun qabağına döydülər deyə dodağımı. Vurdular, partlattılar bizi burada. Döydülər, biz yol kəsməmişik, sadəcə yolu onlar kəsdi. Bizi döydülər, otdular maşına qaçdılar. Cənab prezidentimizin canı sağ olsun. Allah o kişiyə kömək olsun. Biz cənab prezidentimizi dəstəkləyirik. Nazirimizdən çox razıyıq. Sadəcə Allahdan arzumuz budur ki, bunlar öz şeyini tapsınlar. Adı nədir? Cazalanır. Davadalaşlarını belə bizi, haqsızlıqlarını Allah götürməz bunu. And ol Allaha, bax çəkmişəm gözünüzün qabağında. Bizi döydülər, yıxdılar bura. Təşəkkür edirəm. Yəni burada cəmaatlar da var. Nə biz yol kəsmişik, nə bir şey eləməmişik. Heç nə bizim qabağımızı kəsdilər. Sadəcə Sokarın itçiləri məyyəni qrajdanlı məyyəni də formada. Mantrovka, almaturla bizi döydülər, otdular maşına. Polis gələndə qaçdılar. Təşəkkür edirəm. Hacıyev İskəndər Məhəmmədəlioğlu. Çox sağ olun. Adubin kazadlərləri yox idi onlarda. Sığa günəllərində günə salıblar. Rəhmətli İdar Əli 95-ci ildə göndərdi Fransiyaya. Mən ayağım, bax, qolum, çaşka hamısı plasmas. Gör bizim kimi adamı nə günə saldılar. Bizim kimi adamı orada çırpırdılar. Heç biri gəlib kümək eləmədi. 40 nəfərə yaxın. Yoxdur hükümət. Bizi prezidentlə düşmən eləməsi. Heç bir uğraş onu elə bilməz. Heç bir uğraş. Heç kim elə bilməz bizi onlarla düşmən. Canımız qoymuşu, qanımız qoymuşu. Buradayım. Xahiş eləm qarşım. Tamam.